Allah'ım, bugün mənim sənin üçün tutduğum orucu sənə həqiqi oruc tutanların orucundan qərar ver və mənim oyaq qalıb namaz qıldığım bu gecələri sənin üçün həqiqi saf ixlas niyyətlə oyaq qalıb namaz qılanların ibadətlərindən, onların etdiyi şəkildə məndən də qəbul et. Allah'ım, məni bugün qəflət yuxusundan ayılt. Ey aləmlərin Rəbbi olan Allah, mənim günahlarımı bağışla. Keç mənim o günahlarımdan, çünki sən günahkarların günahını bağışlayan Allahsan. Səndən başqa günahkarın günahını bağışlayan bir varlıq yox. Məhsənsən deyə, ey aləmlərin Rəbbi, səndən istəyirəm, mənim günahlarımı bağışla. Allahu, Allahu, Allahu.